Azərbaycan Milli Elmlər Akademiyası Təhsil Gənclər və İdman Nazirlikləri, Heydər Əliyev Mərkəzi və Azərbaycan Təhsil İşçiləri Azad Həmkarlar İttifaqı Respublika Komitəsi tərəfindən birgə təşkil olunan Sabahın Alimləri 5-ci Respublika müsabiqəsi başa çatıb. Fevralın 13-də müsabiqənin yekununa həsr olunan tədbirdə Təhsil Nazirinin müavini Firudin Qurbanov, Ulu Öndər Heydər Əliyevin elmə təhsilə daim böyük əhəmiyyət verdiyini, ümummilli liderin siyasətinin Prezident İlham Əliyev tərəfindən əzmlə davam etdirildiyini vurğulayıb. Cəmiyyətin tərəqqisində elmin təhsili mühüm rolundan danışan Nazir Mavini ölkəmizdə bu sahələrin inkişafına xüsusi önəm verildiyini diqqətə çatdırıb. Eyni zamanda məlumat verilib ki, Sabahın Alimləri müsabiqəsində ölkəmizin 11 şəhər və rayonunun ümumi təhsil müəssisələrinin 9-cu 11-ci sinif şagirdləri 129 elmi layihəyə iştirak ediblər. Onlardan 87-si kollektiv, 42-si isə fərdi layihədir. 8 kateqoriya üzrə keçirilən müsabiqənin qalibləri münsiflər heyəti tərəfindən müəyyənləşdirilib. Çıxış edənlər qaliblərini təbrik edib uğurlar arzulayıblar. Sonra qaliblərə diplom, medal və pul mükafatı təqdim olunub. Münsiflər heyəti tərəfindən seçilən 3 layihənin müəllifləri isə bu ilin may ayında Amerika Birləşmiş Ştatlarının Arizona ştatının Phoenix şəhərində keçiriləcək Intel ISEF Intel Beynəlxalq Elm və Mühəndislik sərgisində iştirak edəcəklər. Bu layihələrdən ikisinin müəllifləri akademik Zərfə Əliyev adına liseyin, birinin müəllifləri isə Bakı Avropa liseyinin şagirdləridir. Sevda Cəfərova, Vüsal Vidadoğlu, Nail Babayev, Azərtac.